Tək kimya üzrə Nobel mükafatı laureatı Aziz Sancarın ən böyük arzusu olub. Bugün keçirdiyi mətbuat konferansında da böyük elm adamı bu haqda danışıb. 44 günlük vətən müharibəsində, müharibəsinə daha doğrusu hər gün izlədiyini deyən elm adamı qazanılan zəfərdən çox xoşbəxt olduğunu bildirib. Aziz Sancar Qarabağ zəfərini Türkiyənin Qurtuluş Savaşından sonra Türk dünyasının ən böyük qələbəsi adlandırdı. Mədəniyyət paytaxtı Şuşaya səfəri ilə bağlı təəssüratlarını paylaşdı. Kəndimə söz verdim, Şuşa qurtulursa Şuşaya gidip orada Şuşa camiində 2 rəkat namaz kılacağım. Ondan sonra ben ölürsem gözüm arkada kalmaz diye düşündüm. Ve Allah'a şükür onu yapabildim. Elm adamı Türk dövlətlərinə çağırış da etdi. Texnologiyadan əlavə əsas elmlərə də sərmayə qoyulmalıdır dedi. Türk dünyası bilim və texnolojidə qüvvətli olursa, biz nə savaş alanında, nə də masada bir zəfəri kaybetmeyiz. Tam bağımsızlık və haqqımızı koruyacak bir səviyyəyə ulaşmak istiyorsak, ve ondan öte insanlığa katkı yapmak istiyorsak temel bilime çok yatırım yapmalı ve çocuklarımıza temel bilimin önemini tekrar vurgulamalıyız. Bugün eyni zamanda İqtisad Universitetinde Aziz Sancar'ın adını daşıyan Qida Təhlükəsizliyi Laboratoriyasının açılışı oldu. Müasir texnologiya və avadanlıqlarla təmin edilən mərkəzdə elmi araşdırmalar ediləcək. İqtisad Universitetində texniki və texnoloji ixtisaslar üzrə təhsil alan tələbələr üçün nəzərdə tutulub, inşa edilib. Bu laboratoriya müasir standartlara ISO 17025 dünya standartına uyğun qaydada quraşdırılıb. Bu standartlara uyğun olaraq bizim gələcəkdə qida mühəndisi, yüksək ixtisaslı qida mühəndisi kadrlarının hazırlanmasında bu laboratoriyanın sözsüz çox böyük töhfəsi olacaq. Elmi tədqiqatlarla yanaşı laboratoriyada ekspertiza və qida məhsullarının keyfiyyət göstəricisi üzrə analizlər də həyata keçiriləcək.